Bax, Ceyran xanım müəllimədir. Bu müğənnilərin müəlliməsidir. Nə qədər, bax, Firuzə xanım da onun tələbəsi olub, hamısı. Ona görə mən üzümü tuturam bəzi jurnalistlərə, hamısına yox. Çalışın Elgiz kimi olun, çalışın səviyyəli olun, çalışın obisi jurnalistlərimiz kimi olun, mədəni olun. Bir dənə yaxşı xəbər yazın. Nə olar ki, bu sənətkarın ifası haqqında iki kəlmə yazsan ki, mən oturmuşdum televiziyanın qarşısında, ARB kanalında Firuzə xanım oxudu, getdim cavanlıq illərimə, dedi özü. Cavanşir müəllim oxudu, getdim cavanlıq. Əlişinov, bunu yaxşı yazanda dilin quruyar, əlin quruyar bəyəm. Hə, xırıldadı, nə olsa. Mən xırıldamaya da bilərdim, oturadım, oxumazdım. Xəstə idim də, qrip idim. Elə indi də xəstəyəm. Demək, müğənninin çox vaxtı deyirlər xəstədir. Müğənni çox tez xəstələnir. Nəyə görə? Çünki səs məsələsi belə ki, səhər yuxudan durursan, salam versin, bir dəkisi evdə xırıldaya-xırıldaya salam versin. Düzdür. Deyirlər xəstələnmirsən, deyirəm, yox. Bizim boğazımız yaradır. Çünki bu boğaz 40 ildir canlı oxuyur. Nə qədər oxuyar adam?